Belə, atomalara baxırsınız, 21-ci əsr 2019-cu il sosial şəbəkələrin müasir insanın həyatına sirayət etdiyi, istifadəçilərin yemək yemək, su içmək, nə bilim, nəfəs almaq kimi həyati əhəmiyyət kəsb edən gündəlik tələbatları sırasında gözlənilmədən və görünmədən sezdiyi bir dövrdür. Hər şey yaxşı olardı, bəziləri bundan iyrənc məqsədlər üçün istifadə etməsəydi. Bundan ən əvvəl cəmiyyətdə tanınan insanlar əziyyət çəkirlər. Misal üçün uzağa getmək lazım deyir, həmkarım Azər Axşamı bariz nümunə kimi çəkmək olar. Saxta profillərdən tanınmış insanların və ya onların yaxınlarının adından təhqiramiz ifadələrlə dolu mesajların yayılması hallarına son vaxtlar tez-tez rast gəlinir. Bir neçə gün öncə bu cür hadisə tanınmış aparıcı Azər Axşamın başına gəlib. Onun sözlərinə görə bir neçə gün öncə həyat yoldaşının adından saxta Facebook səhifəsi yaradılıb və xoşagəlməz mesajlar yayımlanıb. Tanınmış aparıcı bu cür hadisə ilə ilk dəfə qarşılaşmadığını deyir. Azər Axşam artıq üçüncü dəfədir ki, saxta profillərdən yayılan söhbətlərlə onun nüfuzuna salmağa çalışdıqlarını vurğuluyor. İndi götürüblər Facebook-dan yoldaşımın adından yalançı profil açıblar və yenə də eyni zamanda Azərbaycan kişilərini söymək, Azərbaycanın dəyərli insanlarını təhqiramiz sözlər. Buradan xalqıma üzümü tutub deyirəm ki, hörmətli Azərbaycan xalqı, dəyərli Azərbaycan xalqı, çox xahiş edirəm. Bugün belə bir şeylər internet saytlarında çoxdur, yalançı profillər çoxdur. Elə mənim öz adımda o qədər yalançı profil açılıb ki, Instagramda, Facebookdə, olan hamısı mən deyiləm ki. Ona görə də çox xahiş edirəm ki, belə bir nüanslarda biraz diqqətli olaq, biraz ayıq düşünək. Hüquqşünas Çinar Kərimov deyir ki, son zamanlar sosial şəbəkələr yalançı adlardan istifadə halları artıb. Belə hal yaşandıqda vətəndaş ilk növbədə hüquq mühafizə orqanlarına müraciət etməlidir. Araşdırma əsasında bu hadisələri törədən şəxslər birbaşa olaraq cinayət məsuliyyətinə cəlb edilir. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 148-1-ci maddəsinə görə internet informasiya ehtiyatında saxta istifadəçi adlar, profil və ya hesablardan istifadə edərək kütləvi nümayiş etdirməklə böhtan atma və ya təhqir etmə cinayət məsuliyyətinə sahib olur. Və belə əməllər törətmiş şəxslər bir ilədək azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırılır. Qeyd edək ki, belə şəxslərin qanuna uyğun qaydada tapılması müəyyən araşdırmalardan sonra mümkün olur. Əksər hallarda bu cür əməllərin ölkə xaricindən idarə olunduğu üzə çıxır.